Hər vaxtınız xeyir dəyərli izləyicilər. BATV-nin efirində xəbər bloku qarşınızda isə mən Jalə Aysman. BATV, yəni bütöv Azərbaycanın efirində bugündən etibarən xəbər blokumuz yayımlanacaq. Odur ki, hər birinizdən ricam budur ki, xəbərimizə keçid etməmişdən əvvəl elə indi kanalımıza abunə olun, videolarımızı bəyənin və paylaşın ki, daha çox insanlar verdiyimiz məlumatlardan faydalana bilsinlər. Efirimizə davam etdiririk. İlk olaraq uzun illərdir ki, siyasi təzyiqlərə məruz qalmış soydaşlarımız barəsində məlumatlar var ki, onları diqqətinizə çatdıracağam. Belə ki, Güney Azərbaycanlı fəallara qarşı çıxarılan hökmlərin ləğvi tələbi ilə petisiya yayımlanıb. Bir qrup vətəndaşların yaydığı petisiyada Güney Azərbaycanlı siyasi və mülki fəallara qarşı çıxarılan hökmlərin ləğvi və bütün Azərbaycanlı siyasi mülki məhbusların azadlığa buraxılması tələb olunub. İyunun 3-də yayımlanan petisiyada mülki, mədəni, kimlik və dinci etiraz fəaliyyətlərinin cinayət hesab edilməməli olduğu vurğulanıb. Sənəddə Şərqi Azərbaycan Apellyasiya Məhkəməsinin 13 azərbaycanlı fəalı barəsində çıxardığı və ümumilikdə 81 ildən çox həbs cəzasını təsdiqlədiyi qeyd olunub. Əli Babayi və Həbib Mehri ilə bağlı məhkəmə işlərinə də istinad olunaraq bu qərarlar azərbaycanlı fəallara qarşı təzyiqlərin davamı kimi qiymətləndirilib. Petisiya müəllifləri İran hökumətindən hökmlərin ləğvini, Azərbaycanlı siyasi və mülki məhbusların azad olunmasını, eləcə də mülki mədəni fəaliyyətlərə qarşı təhlükəsizlik ittihamlarının istifadəyə son qoyulmasını tələb ediblər. Həmçinin Beynəlxalq İnsan Hüquqları Təşkilatları və BMT-nin İran üzrə xüsusi məruzəçisi məsələyə müdaxilə etməyə çağırılıb. Təbriz etirazçıları ilə bağlı iş üzrə hökm qüvvədə saxlanılıb. Şərqi Azərbaycan Apellyasiya Məhkəməsinin 26-cı şöbəsi Azərbaycanlı fəal Yusif Sələşur barəsində 2021-ci ilin avqustunda Təbrizdə keçirilən etiraz aksiyaları ilə əlaqədar çıxarılmış hökmü dəyişdirmədən təsdiqləyib. Məhkəmə qərarında təhlükəsizlik qurumlarının hesabatları və iş materiallarına istinad edilərək Sələşurun virtual fəaliyyəti rejimə qarşı təbliğat kimi qiymətləndirilib. Yəni, onun sosial hesabında təbliğat apardığı qeyd olunur deyə 2 il artıq virtual məkana çıxışına da qadağa qoyulub. Yusif Sələşur 2021-ci il avqustun 3-də Təbrizdə Azərbaycanlı fəallara qarşı keçirilən həbslər zamanı evində saxlanılmışdı. O, təxminən 20 gün Təbriz Kəşfiyyat İdarəsinin təcridxanasında və şəhərin mərkəzi həbsxanasında saxlanıldıqdan sonra girov qarşılığında müvəqqəti azadlığa buraxılmışdı. İsrail Müdafiə Qüvvələri səhər saatlarında Təbriz şəhərində hərbi obyektə hava zərbələri endirib. Şərqi Azərbaycan Valiliyinin rəsmisi Məcid Fərşi hərbi obyektə hücum olduğu barədə xəbəri təsdiqləyib. Məcid Fərşi hərbi hədəfin vurulması nəticəsində insan tələfatının olmadığını da bildirib. Ermənistanda seçkilərlə bağlı narazılıqlar və şikayət imkanı açıqlanıb. Mərkəzi Seçki Komissiyasının sədri Vaqan Ovakimyan bildirib ki, parlament seçkilərinin nəticələrindən narazı qalan siyasi qüvvələr iyunun 19-nadək Konstitusiya Məhkəməsinə müraciət edə bilərlər. Onun sözlərinə görə seçkilərin yekun nəticələri iyunun 14-də elan olunacaq. Bu müddətədək daxil olan şikayətlər araşdırılacaq və səslərin yenidən sayılması mümkün olacaq. İlkin nəticələrə əsasən Baş nazir Nikol Paşinyanın Vətəndaş Müqaviləsi Partiyası 49,83% səslə birinci olub. Güclü Ermənistan Partiyası 23,28% səs toplayıb. Robert Köçəryanın rəhbərlik etdiyi Ermənistan bloku isə 9,93% səslə 3-cü yerdə qərarlaşıb. Belə dəyərli izləyicilərimiz, buraxılışımızı Borçalı xəbərləri ilə davam etdiririk. Borçalıda Nizami Gəncəvinin abidəsinə qarşı vandalizm aktı narahatlıq doğurub. Marneoli şəhərində Azərbaycan şairi və mütəfəkkiri Nizami Gəncəvinin büstünün naməlum şəxs və ya şəxslər tərəfindən təhqir edilərək zədələnməsi ictimaiyyət tərəfindən narahatlıqla qarşılanıb. Bildirilib ki, Azərbaycan və Gürcüstan arasında mövcud olan dostluq və əməkdaşlıq münasibətləri fonunda mədəni və tarixi irsin ayrılmaz hissəsi olan abidələrə qarşı bu cür hərəkətlər qəbul edilməzdir və ümumbəşəri dəyərlərə hörmətsizlik nümunəsidir. Hadisənin araşdırılması, təqsirkarların müəyyən edilərək məsuliyyətə cəlb olunması üçün aidiyyatı qurumların zəruri tədbirlər görəcəyinə ümid ifadə olunur. Zəngəzur Cəmiyyətləri İctimai Birliyinin layihəsi əsasında Azərbaycan və Ukrayna dillərində nəşr olunan Oleg Babak, Azərbaycan səni unutmayacaq kitabının Ukraynanın Dnepr şəhərində təqdimatı keçirilib. Kitab 1991-ci il aprelin 7-sində Qubatlının Yuxarı Cibikli kənd sakinlərini separatçı erməni silahlılarından qoruyarkən həlak olmuş Ukraynalı leytenant Oleg Babakın həyat və döyüş yoluna həsr olunub.
O, göstərdiyi qəhrəmanlığa görə ölümündən sonra Sovet İttifaqı qəhrəmanı adına layiq görülmüş və bu adı alan son şəxs olmuşdu. Nəşrdə Oleg Babakın uşaqlıq və təhsil illəri, hərbi fəaliyyəti, son döyüşü, eləcə də döyüş yoldaşlarının və müəllimlərinin xatirələri yer alıb. Kitabın Ukrayna dilinə tərcüməcisi, yazıcı, publisist Vogna Azərbaycana qəzetinin baş redaktoru Andrey Çurkanovdur. Mədəniyyət xəbərləri ilə davam edirik. Rejissor Marif Məhərrəmbəylinin 65 illik yubileyi qeyd olunub. İyunun 7-sində Azərbaycan Kinematoqrafçılar İttifaqının təşkilatçılığı ilə Nizami Kino Mərkəzində yubiley tədbiri keçirilib. Tədbirdə rejissorun həmkarları və dostları iştirak edərək ona təbriklərini çatdırıblar. Qeyd olunub ki, Marif Məhərrəmbəyli 1961-ci il mayın 26-sında Bakıda anadan olub, Azərbaycan Dövlət Mədəniyyət və İncəsənət Universitetində təhsil alıb. O, 1978-ci ildən Azərbaycan Film Kino Studiyasında fəaliyyət göstərib. Bir sıra filmlərdə rejissor assistenti kimi çalışıb. 2004-cü ildən isə rejissor və ssenari müəllifi kimi yaradıcılığını davam etdirib. Onun iştirakı ilə Dağlı Məhəlləsi, Üzü Gündoğana tikilən evlər, Bakı toyları və digər filmlər ərsəyə gəlib. Tədbirdən sonra rejissorun qısa metrajlı filmləri də nümayiş olunub. Atatürk Mərkəzində heykəltaraş Cümşid İbrahimbəylinin 85 illik yubileyi qeyd olunub. Tədbirdə çıxış edən Borçalı İctimai Birliyinin sədri, şair, publisist Dəyanət Osmanlı sənətkarın yaradıcılıq yolundan bəhs edərək bildirib ki, onun əsərlərində modernist düşüncə ilə ənənəvilik vəhdət təşkil edir. O, Cümşid İbrahimlinin Babək, Koroğlu, Pənahəli xan, Nizami Gəncəvi, Nuru Paşa, Atatürkün Salamı və digər əsərlərində vətən sevgisi və tarixi şəxsiyyətlərə ehtiramın əks olunduğunu vurğulayıb. Bakı Dövlət Universitetinin kafedra müdiri, dosent Knyaz Aslan isə heykəltaraşın milli mənəvi dəyərlərə bağlılığından danışaraq onun əsərlərində tariximizin və görkəmli şəxsiyyətlərimizin ruhunun yaşadıldığını qeyd ediblər. Digər çıxışçılar da Cümşid İbrahimlinin yaradıcılığı və vətənpərvərliyi barədə fikirlərini bölüşüblər. Tədbirin sonunda sənətkara Borçalının fəxri diplomu təqdim olunub. Qeyd edək ki, Cümşid İbrahimli 1941-ci il mayın 28-də Borçalının Sarvan kəndində anadan olub və 1973-cü ildə Tbilisi Rəssamlıq Akademiyasını bitirib. Belə dəyərli izləyicilər, gəldik sonuncu xəbərimizə. Qeyd edim ki, sonuncu xəbərimiz çap mediası ilə bağlıdır. Bütöv Azərbaycanın yeni buraxılışı işıq üzü görüb ki, burada da çox maraqlı məlumatlar qeyd olunub. Az öncə diqqətinizə çatdırdığım Təbrizdə tələbə hərəkatı fəalı həbs edilib. Bu barədə ümumiyyətlə Güney Azərbaycan xəbərləri barəsində daha geniş, daha ətraflı qəzetimizdə məlumatlar yer alıb. Həmçinin siyasi xəbərlərimiz dərc olunub, müəllifli yazılar dərc olunub qəzetimizin bu dəfəki buraxılışında. Amma mən xüsusi vurğulamaq istəyirəm, 33 ildən sonra Cəbrayıl rayonunun Xələfli kəndində baş tutmuş Elat bayramından danışmaq istəyirəm ki, bizim redaksiyamızda bu günlərdə orada keçirilən Elat bayramında iştirak ediblər, qonaq olublar. Doğrudan da şükür etməyə dəyər. Çox şükür ki, artıq doğma torpaqlarımızda o adət-ənənələr bizi bu gün də davam etdirə bilirik. 1993-cü ildə növrağı pozulan, göz yaşı tökə-tökə yollara düşməyə məcbur olan Cəbrayıl cəmaatı 2026-cı ilin 29-30 mayında dəstə-dəstə Xələflidə keçirilən Elat bayramına axışıb. Mən birinci cümləni oxudum ki, elə bu cümlə özü yazının nədən bəhs etdiyini, nələrdən danışdığını diqqətinizə çatdırır. Amma daha ətraflı, yaxşı olar ki, qəzetimizə əldə edib özünüz maraqlanasınız, özünüz oxuyasınız. Prezidentin görüşləri barəsində az öncə məlumat vermişdim, qeyd olunub. Həmçinin Eldar İsmailin bir imzasının və bir şeirinin tarixi, Sara Göyçəlinin imzası ilə qələmə alınmış yazıdır. Bu da çox maraqlı, eyni zamanda da poeziyanın yer aldığı bir yazıdır, müəllifli yazıdır. Uşaqların hüquqları və sosial ədalət. Azərbaycan Yazıçılar və Jurnalistlər Birliyinin üzvü Gülmaya Feyruz qızının imzası ilə düşündürücü və faydalı bir yazıdır. Zakir Şakirov və Türkologiya dilçiliyinin inkişaf konsepsiyası. Bu da Pərvanə Məmmədova, filologiya üzrə fəlsəfə doktoru dosent xanımın qələmə aldığı çox maraqlı yazıdır ki, 2 səhifədə yer alıb. Həmçinin düşüncə fədaisi olan yazıçı. Burada da Polkovnik Leytenant Elman Süleymanoğlu Rüstəmovun novella və hekayələr kitabından bəhs olunur. Həm vətənpərvər qəhrəman, hərbiçi, eyni zamanda da yazıçı.
Onun barəsində, onun kitabı barəsində yazılmış yazıdır ki, çox maraqlı yazıdır. Şakir Albalıyev, filologiya elmləri doktorunun müəllifliyi ilə. Belə dəyərli izləyicilər, hər birinizə izlədiyiniz üçün təşəkkür edirik və sonda bir daha xatırlatmaq istəyirəm ki, kanalımıza abunə olun, yayımlarımızı mütləq izləyin, bəyənin və paylaşın ki, daha çox insanlar faydalana bilsin. Belə, hələlik deyirik, görüşmək ümidi ilə. Salamat qalın.